Salam, əziz, dəyərli izləyicilər. Bu gün sizə Buğa bürcünü təqdim edirəm sizlər. Biraz sıxıntılarınız var. Sıxıntılarınız var. Övladla əlaqəli sıxıntınız ola bilər, öz işlərinizlə əlaqəli sıxıntınız var. Bu sıxıntılardan çıxacaqsınız, amma tələsməyin. Yəni tələsməyin, ona görə ki, səhv qərarlar verə bilərsiniz işlə ilə əlaqəli diqqətli olun, əsəbləşməyin, yəni əsəbləşə bilərsiniz. Çalışın bu həftə risklərdən uzaq olun. Bax saxtakar insanlardan uzaq olun. Bəzi yanğınlar ola bilər, diqqətli olun. Qərarsızlıqlar, bax qohumlar arasında anlaşmamazlıqlar. Yəni anlaşmamazlıqlar ola bilər aranızda. Gələn gərilərinizlə əlaqəli depressiya kimi, əsəbi kimi ola bilərsiniz, sinirlənə bilərsiniz. Bəzi xəbərlər gələcək sizə, hər şeyin fərqində ola biləcəksiniz bu həftə. Texnoloji əşyalara biraz diqqət edin bu həftə. Bəzilərinizə anidən sına bilər, anidən dəyişikliklər edə bilərsiniz. Ticarət məsələləri, araşdırmalar, təhsillə əlaqəli şans, fürsət qarşınıza gələ biləcək və bəziləriniz çox cəsarətli olacaqsınız bu həftə. Cəsarətlə addımlar ata biləcəksiniz. Ayın 3-ünə də biraz diqqət edin. Bəzi mübahisələrdən, itkilərdən kənar olun əzizlərim bu həftə. Çox diqqətli olun. Yəni sevgilinizlə əlaqəli yeni tanışlıqlar olacaqsınız. Amma bu tanışlıqları edəndə elə tanış olub o dəqiqə həyatınıza salmayın. Yəni araşdırın ki, sonra peşmançılıqlar olmasın. Yəni sonradan ə, peşman olub qərarlar verməyin anədən baş beyninizi dolduran ola bilər, sizi qaza gətirən ola bilər. Biraz onlardan uzaq durun, mücadilələriniz ola biləcək. Bu həftə biraz qayğılı olacaqsınız bəziləriniz. Hədəflərinizə doğru gedərək bəzi üzləşmələriniz ola bilər. Sizi sıxan enerjilər var, yəni bəzi mübahisələrə açıqsınız, yəni bu həftə. Ona görə biraz diqqət edin. Bax 26-na -30 30-na da diqqət edin. Ani qərarlar, ani sürprizlər həyatınıza gələ bilər. Biraz həyatınızda axara buraxın bəzi məsələləri. İnanın ki bax buğa bürcündə olanlar bu il üçün sizlər üçün gözəl işlər, uğurlar qazana biləcəksiniz. Gözəl işlər görmək istəyəcəksiniz. Fiziki işlərdən, biznesdən ıı, ıı, yəni Yəni yan ıı, bəzi işlə biznes işlərindən yan qaçmayacaqsınız. Amma rəqibləriniz də ola biləcək. Ciddi tam xəstəliklər görmürəm, amma xroniki xəstəliklər bəzilərinizin ola bilər. Bəzilərinizin boyun ağrıları, qalxanvar bəzi zobunuzda problem, kimin zobu var, problemi ola bilər. Baş ağrıları anidən ola bilər. Nəqliyyatla bax yenə dedim, diqqətli olun. Köməksizliklərə kömək edəcəksiniz. Ənə bir iki bax maliyyə ilə əlaqəli mart ayından sonra deyərdim ki, aprel ayı çox gözəl, yaxşıya doğru bəziləriniz üçün gedə biləcək. 1-ci, 2-ci günlər iş təklifləri, gözəl bəzilərinizə gözəl xəbərlər, gəlişmələriniz ola biləcək, amma tələsməyin. Niyyətinizlə əlaqəli yükləriniz, cavab təklifləriniz var. Biraz sakit olun, altdan gedin. Əmək verib qarşılığını çox gözləmirsiniz. Ona görə ki, əmək verdiyiniz, zəhmət çəkdiyinizin qarşılığını görə bilmirsiniz onsuz. İki məsələni həll edəcəksiniz. Maddiyatla əlaqəli telefon zəngi gözləyirsiniz. Sıxıntılarınız keçdikcə rahatlaşacaqsınız. İş dəyişmə, iş yerində iş yerinizi yer dəyişə bilərsiniz ki, işlədiyiniz bir bölmədən başqa bir bölməyə keçə bilərsiniz. Sağlığınızla əlaqəli bəzilərinizdə müalicələr var və ya valideyninizi müalicə edəcəksiniz. Bəzi üzücü xəbərləriniz ola bilər, canınızı sıxla bilər. Bəzi itkilərə də diqqət edin, risklərə də bax yenə deyirəm, 20-nin Xəyal dünyanızdan çıxın, bəziləriniz xəyal dünyasındasınız. Duyğusal birliklər həyatınıza girə biləcək, canlanma olacaq həyatınızda. Rozu qapıları anidən açılmağa doğru gedəcək. Ayın 3-ündən sonra rozu qapınızda bir e, yəni yeniliklər, qazan yollarınızda yeniliklər ola biləcək. Sevinçli günləriniz, uğurlarınız da var, planlarınız var. Bax, mart ayında deyirdim ki, çox bağlı qapılarınız açıq olacaq. Maaş artımı da ola bilər. Başqa yerə köçə bilərsiniz. Ailə məsələlərini həll edəcəksiniz. Uşaqla əlaqəli xırdada bir yenilikləriniz ola biləcək. Söhbətlər toplaşıb bir yerdə söhbətlər edə biləcəksiniz. Bir ad qoydu övladınız üçün, Vətən Dünyaya gəlb ad qoydu da ya ad günü də, nə isə bir yığıncaqda iştirak edəcəksiniz. Bax bu mart ayında elə bir çox düşünəcəksiniz. Nəyə doğru gedirəm, nəyi səhv edirəm, çox düşüncələr içində ola bilərsiniz. Öz biznesinizi yaratmaq istəyəcəksiniz, açmaq istəyəcəksiniz. Çünki işinizdən çox məmnun deyilsiniz, dəyişikliklər istəyirsiniz. Birinci baxışdan biz sevgi olacaq sizlərə, sürprizlər gözləyir sizi. Ba birlərlə bir sevgi yaşamısınız, görüşmüsünüz, oturmusunuz, durmusunuz, bir ayrılıq olmuş. Artıq siz onu gözləsəniz də, baxırsız, keç maraqlanmır, axtarmır, amma çox gec biləcəksiniz ki, o sizinlə görüşdüyü zaman başqa birlərlərlə də görüşüb. Yəni bu sizə çox sıxa bilər, darıxdıra bilər. Ev haqqında düşünürsünüz, çox evi tez almaq istəyirsiniz və ya nə isə satdığınız nəsə var, satıb almaq istəyirsiniz, istədiyinizə çatacaqsınız. Biraz axara buraxın, zamana buraxın, tələsməyin əzizlərim. Borcun yenə bir, bir-birləri borc istəyə bilər və ya borclususunuzsa borcu qaytarmağını düşünürsünüz. 15 gündən sonra əlinizə bir maddiyyət, bir fürsət gələ bilər. Qazanclarınız yavaş-yavaş artmağa doğru gedəcək. Hə, ürəyiniz boşdusa, yenə deyirəm, həyatınızı tamamlayan birilərlə tanış olacaqsınız. Platonik bir sevgi də ola bilər. O biraz uzun çəkə bilər, hətta bu sevginiz ciddiliyə də doğru keçə bilər, əgər üçüncü şəxslərin maneeli, maneçiliyi olmasa böyük sevgilərə çünki addımlar atacaqsınız. Önemli təkliflər ola biləcək, qərarlar alacaqsınız. Amma çox doğru yoldasınız əzizlərim. Sizə zərər verən insanlardan, eee, təxmin etdiyiniz insanlar qarşınıza çıxa bilər. Onlara yaxşı çox yaxşı dəstəy verə biləcəksiniz. Güclü başlanğıcılar edəcəksiniz. Çalışın detallara bağlanıb qalmayın əzizlərim. Bax, birliləri burada o qədər dua edirsiniz, o qədər əlinizi açıb göyə dua edirsiniz, ürəkdən Allah'a güvənərək, inanaraq dua edirsiniz. Gözəl, yəni aranızda olan gözəl insanlarla, yəni öz fikrini, öz ürəyini, hər bişeyini bölüşdürən bir insanlarla yanında olacaqsınız. Yəni düz insanlarla olacaqsınız. Yüksəklikə doğru qalxacaqsınız. Övladlarla əlaqəli ön planda olacaq. Ə, amma işləndə əlaqəli gözəl gəlişmələriniz ola biləcək. Yüksək mövqeyli insanlarla görüşə biləcəksiniz. Bir anlaşma, bir dəstək ola bilər sizə. Yaxşı dəyərləndirəcəksiniz bu görüşməni. Bəzi açılan qapıları nə istəyirsənsə söyləyirsən, dəqiqsən. Qarşı tərəfə də dəqiq ol, yəni qarşı tərəfin də sizə dəqiq olmağını istəyirsiniz çox. Bax, karyeranızla əlaqəli, işinizlə əlaqəli gələcək işlərinizdə də önəmli insanlarla bir araya gələcəksiniz. Ə, ünsiyyət üçün bax bəzi yaxşı insanlarla ünsiyyət üçün çox elverişli bir ə, həftədir. Fikir ayrılıqları hamısını keçmişdə qoyacaqsınız. İstirahət etmək istəyisiniz, rəqabətləriniz olacaq. Köhnə işinizi tamamlamaq, yeni bir işi götürmək üçün uyğun zamandır. Bax, ə, mürəkkəb problemlərinizi həllinin öhdəsindən necə gələcəyiniz üçün, yəni öz məqsədlərinə çatmaq üçün gözəl zamandır. Bax, nəzərə çarpacaq uğurlarınız ola biləcək. Negativlər e, yəni geridə qoyacaqsınız. Başa düşlən bir addımlar atacaqsınız. İki tərəfli e, münasibətdə problem olmayacaq. Amma nəzərdə tutulmamış xərclər, itkilər ola bilər, biraz diqqət edin. Borc aldığınız insanlar sizdən o borcu geri istəyə bilər və ya siz borc verdiyiniz insandan borcu geri istəyə bilərsiniz. Siz ideyalarınız var, gözəl bir ideyalarınız var, amma sizi dəstəkləməyən, bax tənqid edən qohumlar var, bəlkə də ailə içindən də bəziləri sizi imkan vermir ki, siz irəliyə doğru addımlar atasınız. Böyük sıçramalar edəcəksiniz, fürsətlər qarşınıza gələrək ə hərfi həyatınıza girə bilər. Amma mart ayında dedim də bax, gözəl işləriniz ola biləcək. Qaranlıqdan bax çıxırsınız. Biriləri sizi ürəyinə aça bilər, üzünüz güləcək. Qarşınızdakı biriləri var, çox inatçıdır. Uzaq yolu düşünürsünüz. Kim oyun oynayır? Ə, gerçəkdən siz bunların hamısının üzünü görəcəksiniz. Qaçaqovda mücadilələr edirsiniz, çalışırsınız çox bax çəkdiyin zəhmətin bəhrəsini görəcək bəziləri biraz rahatsızsız ola bilərsiniz. Biraz ananızla və ya həyat yoldaşınızla ilgilənə bilərsiniz bu həftə. Biraz qısqanclığınız sizi çox sıxa bilər, içinizi yiyə bilər. İçdən içə yiyə bilərsiniz özünüzü. Çalışın qısqanclığı geridə, yəni qısqanmayın, inanın, güvənin bir-birinizə. Öz işinizi görməyə çox, yəni gözəl bir işlər görürsünüz, amma biraz yorğunsunuz. Amma bəzi insanlarla, insanlardan da özünüzü ö, qoruma altına alırsınız. Övlad xəbəri olacaq. Yeni imkanlarınız var. İşə bax müdiriyyətlə söhbət etməyin, çalışın. Sizə qəribə gələn bir iş təklifi gələ bilər siz əzizlərim. Ailə içində biraz qarışıq, qarışıq bəzi məsələləri həll edəcəksiniz. Burada elə bir ki, bax havada qalmış bəzi işləri var, onu da həll edəcəksiniz. Ailə içindən dəmi və ya iki nəfər bax bir-birinə müvafiqdə elə bir onlara yardım edərək ayırmaq istəyəcəksiniz. Bəzi mövzular var ki, o mövzuları yenidən təkrarən geri qaytararaq qaydar, o mövzular haqqında söhbətlər ola bilər. Amma həll edəcəksiniz inşallah. E, Birilər pisə bir dəstək et, vermək istəyir. Həftə sonu biraz rahatlaşacaqsınız. Bəzi işləriniz də yavaş-yavaş gedə bilər. Çalışın ki, darıxmayın. Yəni işlərinizi qaydaya qoya biləcəksiniz. Gözlədiyiniz maddiat da əlinizə, yəni gələcək Allahın köməyi ilə ola bilər, bir gecikmələr ola bilər. İşlə ilə əlaqəli birlərlə ilə söhbətiniz ola biləcək. Önemli bir zəng olacaq sizə. Biraz əsəbləşə bilərsiniz. E hərfi ilə görüşünüz ola biləcək. Bir də E, bir də A, O hərfi ilə. Həyatınızı özünüzə çox güvənərək, həyatınızı yenə vurğulayıram ki, qorunma vəziyyətinə salmısınız ki, yəni bilirsiniz, bəzi düşmənləriniz var. Baxın, adında M, F, N hərfi birlərlə görüşünüz ola biləcək. 13-15 günə görüşmələriniz ola bilər və bir iş edəcəksiniz. Bir qadın sizə ehtiyacı ola bilər, bir mənəvi dəstək istəyə bilər sizdən. Bir məsələ ilə əlaqəli çox bacarıqlı olacaqsınız, birini qiymətləndirəcəksiniz. Çox məntiqli düşünəcəksiniz bu həftə. Yəni çox qulaq asıb az danışacaqsınız. Nəzər var üzərinizdə. Sizi ətrafınıza gözü götürməyən bax birləri var, onu biləcəksiniz. Əlinizdə açarla işiniz var. Nə isə açarla bağlı bir məsələni həll edəcəksiniz. Ya evdə, ya bir iş yeridir. Gözlə ilə əlaqəli biraz rahatsız ola bilərsiniz, ya ailədən birləri gözlə ilə əlaqə həkimə müraciət olublar. Diləyiniz bax qəbul olacaq, narahat olmayın, sevinəcəksiniz. Bir hesab soruşma ola bilər ailə içindəmi, ya çevrəndən. 23-ündə bir az önəmli gününüz ola bilər. Sevgi həyatınızda da sevincləriniz ola biləcək. Sosiallaşır, sosiallaşırsınız, irəliyə doğru gedirsiniz, nədirə doğru gedirsiniz. Bir çox insanları özünüzdən uzaqlaşdırırsınız, yeni tanışlıqlarınız ola biləcək. Bax, ümidləriniz artaraq hədəflərinizə doğru çox doğru addımlar atacaqsınız. Çox işləriniz ola biləcək düzdür yorulursunuz yorulmağı sevmirsiniz amma anidən bir yorğunluq gələcək sizə. Hər işi bacarırsınız. Hər işi də yavaş-yavaş həll edəcəksiniz. Ətrafınızda olan bəzi insanlara, yəni çevrənizdə olan bəzi insanların hamısına güvənməyin, hamısına inanmayın. Çünki çevrəndə olan insanlar ə, biraz diqqət edin. Və burada çevrənizdə sizi gözü götürməyən birləri var. Arada sizi güdür, nə isə sizdə bir problem tapmaq istəyir. Biraz diqqətli olun əzizlərim. Bu həftə bəzi sıxıntılar olacaq, bəzi qarma-qarışıqlar ola bilər. Çevrəndə dostlarınıza, rəfiqələrinizə fikir verin. Dosta güvənərək arxadan o qədər zərbə insan ala bilər ki, hamıya aid deyil, baxır o saxta dostlar, saxta rəfiqələrdən ola bilər. Ona görə ətrafınızda bu həftə saxta insanlar da var. Diqqətli olun. Diqqətinizə görə var olmasa, on dəstəyinizə görə çox sağ olun, əziz.